Dedinin yanı dağlar. Ürəyi, canı dağlar. Burada bir el var idi. Siz deyin hanı dağlar. Yazıcı Fərman Kərimzadənin bu niskilinə, qəlbi qübarlı fəryadına nə dağları cavab verdi, nə də ürəyi dözdü. Bu həsrət yükü bu torpaqda doğulub boya başa çatan şair övladlarının dilində misralara düzülüb nəğməyə döndü. Zəngəzurun, Bedibasarın, Dərələyəzin, Göyçənin, Gömürün, Qafanın, daha adlarını sadalamadığımız yurd yerlərimizin sazlı sözlü sərvəti Qərbi Azərbaycandan olan soydaşlarımızın köksündə hələ də yaşamaqdadır. Dağlara binə gəlləm, gedərəm yenə gəlləm, xəzəl olub tökülləm verənə bağlar kimi. Elə bir qaramı dağlar, kəsibdi qaramı dağlar. Nə gedənim var, nə gələnim, qohumdan, qardaşdan aralı düşmüşəm. Həkim gəti, loğman gəti, bağla yaramı dağlar. Folklor mədəniyyətdir, xalqın milli mənəvi dəyərləridir. Hər bir xalqın tarixi keçmişi ilə bağlı olan məqamlar onun bir çox elm sahəsində təzahür edir, bir çox məqamlarda təzahür edir. Bunlardan biri də şifahi xalq yaradıcılığı önnəkləridir ki, onlarda tarix qədər əhəmiyyətli faktlar, hərdən tarixdə maraqlı dəyişikliklər, xalqın xeyrinə olan dəyişikliklər etməyə kömək eləyir, hansı ki, həmin folklor örnəkləri tarix qədər dəyərli əhəmiyyət daşıyır. Önəm daşıyır və onlara diqqət eləmək həqiqətən də sözün əsl mənasında vacib məqamdır. Və qeyd edək ki, Azərbaycan xalqının tarixi qədər onun şifahi yaradıcılıq örnəkləri, ədəbiyyatı və digər sahələri mədəniyyəti də qədimdir. Və bu mədəniyyətin bir sahəsi olan, bir hissəsi olan folklor şifahi xalq yaradıcılıq örnəkləri həqiqətən də Azərbaycan xalqının mədəniyyətinin dərin, köklü, qədim etnik mədəniyyətə sahib olmasını özündə əksillətdirir. Azərbaycanın həmişə qədim mədəniyyət mərkəzlərindən olan şəhərlər timsalında ön sıralarda İrəvanın da adını çəkdiyimiz məlumdur. İrəvan bütün adı ilə də, bütün mədəniyyəti ilə də, hər daşı ilə, qayası ilə, torpağı ilə, çolu ilə, kösü ilə, ağacı ilə, quşu ilə, hər bir varlığı ilə qədim bir Azərbaycan torpağıdır və bugün qəlbimizin bir cürşəsində İrəvan adlı bir yaramız da qubar tutubdur və əlbəttə ki, bugünkü Azərbaycanda baş verən proseslər timsalında Qərbi Azərbaycana qayıdışın nə qədər böyük bir zərrət olduğunu hər bir Azərbaycan ziyalısı da, hər bir Azərbaycan vətəndaşı da, bütünlükdə dünya Azərbaycanlarının hər biri də çox gözəl başa düşür. Və biz onu yaxşı başa düşürük ki, cəmi 44 gündə vətən müharibəsində Azərbaycanın Müzəffər Ali Başkomandanın rəhbəri altında qazandığı böyük qələbə, həm də Azərbaycanın gələcək inkişafı üçün yeni perspektivlər açdı və yeni məsələləri gündəmə gətirdi və bu timsalda Qərbi Azərbaycana qayıdış məsələsi yəni hər bir zaman vacib olan məsələlərimizdən biridir. İrəvan bütün varlığı ilə qədim türk oğuz yurdudur. Bizim dədə-baba doğma torpağımızdır. Bugün bizim hər bir bölgəmizdə bu qədim doğma torpağımızdan qovulan, sürgün olunan, öz yurtuvalarını tərk etmək məcburiyyətində qalan doğma bacı qardaşlarımız yaşayır və onların ağrazılarını biz çox yaxından başa düşürük, anlayırıq və bilirik. Və minlərlə, milyonlarla Azərbaycanlı məhz öz doğma torpağında didərgin salınır. Bugün Ermənistan yeganə bəlkə də dünyada yerdir ki, erməni faşizmi Qafqazın içərisində, qəlbində bir yariyə çevrilib və bu mənada Azərbaycanların sanki başında bir bələyə çevriliblər və bunu bəla olaraq da Azərbaycanların başına gətiriblər. Onlar Azərbaycan torpaqlarına gələndən, Azərbaycanları öz doğma torpaqlarından, öz zülümləri ilə tərk eləməyə məcbur ediblər və bugün Ermənistanda bir dənə də olsun Azərbaycanlının yaşanması əlbəttə ki, böyük bir fəlakətdir. Söz yox ki, qədim İrəvan torpağından əgər türk oğuz yurdu olaraq bəhs eləyiriksə, oradakı ədəbiyyatımızdan, mədəniyyətimizdən, mənəviyyatımızdan da bəhs eləmək bizim söz haqqımızdır. Fələk kələk eylədi, yaman kələk eylədi, girdi güllü baxçamıza, ələh vələk eylədi deyən. Bayatı dilində danışan, qəlbi vətən nəsrəti ilə döyünən, Zeytənin, Dərələyəzin, Qafanın güllü çiçəkli yaylaqlarını, buz bulaqlarını yada salıb kövrələn qəmli baxışlar nə çoxdur. Dağlar dağımdır mənim, qəm oylağımdır mənim, dindirməyin qəmliyəm, yaman çağındır mənim deyən Həlimə ana, Gülxanım nənə, Gülistan, Gedihvə kəndində keçən günlərini yada salıb kövrəlir. 60 əvvədə Gülistan. Qəşək bağlı idi. Dünyada nə meyvə desəydin, nə yemək desəydin, kəpşəndə, çöldə. Hər şey, azı bizim 60 cərəz ağacımız var idi.
20-30 alma armut ağacımız var idi. Orada elə yaxdı malımız, heyvanımız, toyuğumuz, cücəmiz, arımız, hər şeyimiz. Cəvizi qırırdıq, şüşdüyürdük, 300 kilo ləpə satırdıq. Ondan da sonra bala od gəldi, düşdü başımıza. Erməni gəldi, başımıza nələr gəldi, mənim başıma nələr gəldi. Deyir, duman gəl bu dağlardan, qoy baxcalar bar eləsin. Nə göynüm səni görsün, nə ürəyim qubar eləsin. Azizim vətən yaxdı, köynə kətən yaxdı. Qərib ölkədə gəzəsən, ölməyə vətən yaxdı. Deyir, dağlar dumandı, halım yamandı. Ellər, halım yamandı. Akif kimin oğul bastırmışam, Rusiyyətdə meyvi gətdilər. Yaman halım, yamandı. İki çayımız vardı, biri almalı çay deyirdik, biri itqıran çay deyirdik. Qəşək bulaqlı, əvimizin altından iki bulaq gedirdi. Əvimizin altından böyük çay gedirdi, böyük. Dədəm gilin əvinin altından böyük çay gedirdi, almalı çay deyirdik Gülüstanın. Gördüm, qardaşım gəlir. Tayanı vırmışıq, çəkən yox, mallar məliyir, heyvan məliyir, heç kim yoxdur. Getdim, qabaqladım, qazeli gətdik, böyük maşın sürür, qardaşım da cavandı, qəşəkdi. Təzdən köçümüzü yığdıq, ağlaya-ağlaya gətdik, töydük buzqova. Töydük buzqova, oğlanlarım gəlmədi. Oradan yığdıq maşına, gətdik, töydük bura. Deyək, dağlara binə gəlləm, gedərəm, yenə gəlləm. Xəzəl olam tökülər, verənə bağlar dağlar başı yasəmən, yendim gəldim düzəmə. Ay ellər, ay obalar, bir də batdım lağa. Ağlaram başdana, ağlaram ağlar kimin, dərdim var qızım dağlar kimin. Xəzəl olam tökülər, verənə bağlar kimin. Deyir, duman gəget bu dağlardan, qoy baxcalar bar eyləsin. Baxca nə baxca ye, bir hektar. Üstdən arxı kişi vırırdı, deyirdi, mənə qaral çəkin. Bağı suvarırdı. Oralarda yaxçı valla, yaxçı dövran elədik, yaxçı gəzdik, yaxçı yedik. Dedim, dağlar marala qaldı, otlarımız sarala qaldı. Yaxçı yedik, yaxçı gəzdik, ala yaylaqları, soyuq bulaqları. Daşqın çaylarımız, şırşır bulaqlarımız, süsənli, sümbüllü, tərbən övşəli, laləli nərgizlərimiz qabıra qaldı. Elə mi vətən yaxçıdır, köynəyə kətən yaxçıdır, gəzməyə qərib ölkə, ölməyə vətən yaxçıdır. Dedim, elə mi aramı dağlar, kəsibdir aramı dağlar. Allah, nə gedənim var, nə gələnim, məhləm elə yaramı da bağla. Qırmızı naxırımız vardı, gəl ha gəlimiz vardı. Valla bir yerlə oturub, bir yerdə dururduq. Elimiz, obamız hamısı aralı düşüb. Elə mi aramı dağlar, kəsibdir aramı dağlar. Nə gedənim var, nə gələnim. Allah, kəsibdir aramı dağlar. Bu dağlar mura dağlar, göy yemiş mura dağlar. Kimi muradını alır, kimi də bemura dağlar. Dedim, çoban ağ sürünü yay göy dağlara, çal tütəyin dilə gəlsin, azad nəğmən elə gəlsin. Sən çalanda xarı bülbül, köysün altı sarı bülbül. Dağlar, mən bu dərdə necə dözüm dağlar, bu dərdə necə dözüm dağlar. Taxta yurdun yolu daşdı, gedib gəlmək həddən aşdı. Ermənilər dal qabağımızı elə kəsdi, bizi qoydu gözü yaşdı. Dağlar, mən necə dözüm o dərdə. Bizim dağlar, bizim dağlar. Tükənməz bir xəzinə olan folklor, ağız ədəbiyyatı, şifahi xalq irsi xalqımızın mənəviyyat pasportudur. Əlbəttə, yer, yurd adları, maddi mədəniyyət abidələri ilə yanaşı, folkloru, ədəbiyyatı, etnografiyası da xalqın tarixini özündə ifadə edir. Qərbi Azərbaycan ərazisində yaranıb formalaşan el ədəbiyyatı bu xalqın toponimləri, abidələri kimin bu ərazilərin məhz bizlərə məxsusluğunu sübuta yetirir.
ermənilərin zaman zaman Azərbaycan bir çox mədəni sahələrinə, bir çox elm sahəsinə, ədəbiyyatına marağı ilə yanaşı, həm də folklorumuzla bağlı olan məsələlərə də münasibətində biz bunu görürük ki, onlar bizim folklor nümunələrimizi daim mənimsəyərək özlərinin tarixlərini qədimləşdirmək yolunda addımlar atmışdılar. Ermənilər necə ki bizim torpağımıza hər zaman bütün tarixi dövrlərdə göz tikmişdilər və onunla yanaşı bizim milli mədəniyyətimizə, dilimizə, bir çox faktorlarımıza göz tikmişlər və bu baxımdan bizim milli mənəvi dəyərlərimiz olan folklorumuzda bir çox janrlar var ki, onlar qabarıqdır. Onlar insan hissini, duyğusunu, hal hərəkətini və s. tarixi olan münasibətini poetik şəkildə ifadə etməkdə aktivdir. Ermənilər onlara daha çox demək, onlara meyil etmiş və onları mənimsəməyə çalışmışlar. Amma bunlarda heç də yəni uğur əldə eləyə bilməmişdi. Çünki o nümunələrə biz diqqət edəndə, onlarda həqiqətən də bizim xalqın ruhunu müşahidə edirik. Açıq aydın görünür o ruh. O ruhdan doğan poetik örnəklər, hansı ki xalqımız dilində dillərinin əzbəridir. İstər yaşlısından, uşağından tutmuş yaşlısına qədər hər kəs istənilən anda o poetik nümunəni əzbər deyir. Ürəkdən, sinədən, qəlbdən deyir. Amma başqa xalq qeyri, yəni azərbaycanlı olan bir kəs həmin nümunəni mənimsəyərsə, o öz ruhundan çıxır. Bu mümkün deyil. O öz kökündə, öz formasında, formalaşmış qəlbində qala bilmir. Biz toplanılan nümunələrdə, folklor örnəklərində, köçkün düşmüş insanlardan topladığımız örnəklərdə istər Azərbaycanın digər regionlarında məskunlaşmış həmin soydaşlarımızın dilində yaşayan örnəklərdə həqiqətən də bu məqamları, yəni o ruh məsələsini, milli ruh məsələsini həmin poetik örnəklərin tərkibində müşahidə edirik. Onların yaddaşında qorunan örnəklərdə. Onlar o qədər sinədən, ürəkdən, qəlbdən söylüyür ki, o nümunələri həqiqətən də bunların sırf Azərbaycan şünaslıqla, Azərbaycançılıqla, milli, qədim milli etnik köklə bağlı olduğu həmin anda sübut olunur. Dərələzi kəzdim gəldim, güllərin düzdüm gəldim, ay Allah, əllərimizi üzdük gəldik. Qohum qəlbədən hamımız aralı düşdük. Ağır tayfam vardı mənim, əli yeflər. Oturanda bir halaydıq, duranda bir ordu. Hamısı dağıldı. Dörd dayım oğlu vardı, xalam oğlanları, xalamın bütün nəvələri vardı. Yaxçı əmim oğlanları vardı, hamısı hayf oldu, getdi. Qərb ölkələrdi. Deyirəm, qəribəm ağrıyar başım, yastığa damar göz yaşım. Allah, yanımda var nə qohum qardaşım, mən bu dərdə necə dözüm dağlar. Bu dağlar ulu dağlar, çeşməli sulu dağlar. Az, burada bir gözəl oğlan ölüb, qərib ölüb, hamımız qərib düşmüşük. Göy kişinər bulu dağlar. Deyirəm, dəryada gəmim qaldı, minmədim gəmim qaldı. Ay elim obam, ağır elim, ağır tayfam. Ermənlər el elədi ki, sinəmizdə, içimizdə o qədər sözlərimiz qaldı ki, bir-birimizi görmədik. Hamımız aralı düşdük. Qohumdan, qardaşdan, anadan, atadan, əmidən, daydan, hamısını aralı düşmüş. Dedim, bu dağlar olmayaydı, saralıb solmayaydı. Allah, dünyada bir ayrılıq, bir ölüm olmayaydı. Hamısından betərdi yaman ayrılıq. Qərbi Azərbaycanda da folklor geniş yayılıb. Soydaşlarımız öz yurtlarından didərgin salınsalar da, ev eşiklərini, yurt yuvalarını itirsələr də, folklorunu, söz xəzinəsini öz yaddaşlarında daşıyıblar. Mən aşıq Qazan gölə, xustuba Qazan gölə, indi düşmən tor atır, bir vaxt yar üzən gölə. Əzizinəm qapan oy, itirən oy, tapan oy, sinəsindən gül açan, butasından qopan oy. Urud, ağdı, vağədi, xandı, bəydi, ağadı, bazar çayın boyunda üç qızıllı cığadı. Bu bayatılarda nəngə əsrət yükü, qəm xarası, yer-yurd adlarımız da isalıb. Məhəbbət mövzulu bayatılar, həsrət dolu bayatılara çevrilib.
Qeyri xalqların, millətlərin dilində bu örnəklər keçərsə, onların ifadəsi təbiidir ki, çox bəsit alınır. Məsələn, ermənilər bizim sarı gəlin xalq mahnımızı mənimsəmək istədilər, amma alınmadı. Mətbəx nümunələrimizi mənimsəmək istədikləri kimi, amma ortalığa heç bir şey, faktlar, sübutlar qoya bilmədikləri kimi folklor örnəklərimizi də zaman-zaman mənimsəməyə çalışmışlar. Məsələn, ermənilərdə çox sevdikləri və özlərinin coşquyla keçirdiyi mövsüm mərasimlərindən biri var ki, adlarını Can Gülüm, Can Can qoyublar. Hansı ki Can Gülüm, Gülüm Hey kimi rədifli bizim xalq mahnılarımız, nəğmələrimiz var ki, bu Naxçıvan Muxtar Respublikasının elə ərazilərində aktiv şəkildə biz bunu yəni xalq mərasimi kimi, ritualı kimi icra olunduğunu görürük və bunun qədim kökləri indi deyil, Şumer dastanlarında öz əksini tapır və yaxud bir çox qədim dastanlarda öz əksini tapır. Yəni bunun tarixi o qədər qədimdir ki, bunu belə bəsitləşdirmək, bunu belə adiləşdirmək qeyri-mümkündür. Ermənilər özlərinin bir mərasimdə mövsüm mərasimində həmin bizim o ifadəni ad olaraq seçmiş, Can Gülüm mərasimi adı ilə təqdim etmiş və qəribə poetik pərakəndə bir nümunə ərsəyə gəlmişdi. İstər bayatı, istər digər folklor nümunələrini həmin soydaşlarımız qaçqın düşən köçkün, öz doğma yurt yuvalarından, el obalarından köçkün düşmüş insanların dilindən eşidəndə onların ağrısını, acısını, niskilini, vətən həsrətini, qəriblik xiffətini hiss eləyirik, duyuruq, açıq aydın hətta onu bir obraz kimi o qəribliyi onlar artıq öz yaddaşlarında, öz varlıqlarında artıq obrazlaşdırıblar. Vətən obrazı, vətən sevgisi onların qəlbində qeyri-adi bir obraza çevrilib. Hansı ki əl çatmazlıq onlarda yaranıb. Dedim dağ ayrı, duman ayrı, qaş ayrı, kaman ayrı. Elimdən, günümdən aralı düşdüm qohum qardaşdan. Gəl gəzək bir zaman ayrı, ay dağlar. Vətən ayrı şeydir, vətən, vətən, vətən. Ana vətənimizdir, dədə vətənimizdir, yurdumuzdur, yuvalımızdır, məskən salmışdıq orada. El obamız çoxudur, hamı bir-birdən idik, qohumuduq, qardaşıdıq, əmi, dayı, hamısı bir-birdəndir. Orada yad adam yoxudur, hamısı qohumuduq. Vətənimizdir, canımız, ciyarımızdır. Dəryada gəmim qaldı, minmədim gəmim qaldı. Allah, o qədər ürəyimdə sözlərim vardı ki, hamısı qaldı bu qərb ölkədə. Şah İsmailəm hazar-hazar, dərdlərə dərman yazaram. İndi qorğunu pozaram, nə var könlümdə, könlümdə. Səhəril danıl dızıyam, aşıqların söhbəti sazıyam. Bilirsən ki, mən kimin qızıyam, dağlarım, nə var könlümdə, könlümdə. Kəhlotu, quzu qulağı, yarpız, gicikan, əvəlik, cacıq, çəpş qulağı, qoy qulağı, ələyət pəncəri, bunun hamısını yığırdıq. Hamısı bizim dağlardaydı, dərmanıdır hamısı bizə. Bizim canımız salamatıdır. Aşıq nərgüman ağlar, yamaçda duman ağlar, oxçu, yaycı bir anə, ox ağlar, kəman ağlar. Bir zamanlar aşıqların yurt yeri olan Aşıq Alının, Dədə Ələsgərin sazlı sözlü məclisləri ilə evlərdə, oymaqlarda bayram büsatı qurulub. Sazlı sözlü axşamlar xalqın ruhuna qida olubdur. Dünyada Azərbaycan xalqı şair xalq kimi tanınmaqdadır. Və bu şair xalqın sıralarında minlərlə istedadlı sənətkarımız var ki, onlar Azərbaycan ədəbiyyatını müxtəlif istiqamətlərdə, müxtəlif qollarda davam elətdirmiş, inkişaf elətdirmiş və öz töhfələri ilə həmişə böyük ədəbiyyat yaratmışlar. Aşıq Ələsgər adı gələndə, Aşıq Alı adı gələndə, Ağ Aşıq Kosacanlı adı gələndə və başqalarının adı çəkiləndə həmişə bizim böyük bir aşıq məktəbinin görkəmli nümayəndələrinin adı çəkilir. Və mən məxsusi olaraq qeyd eləmək istəyirəm ki, Göyçə aşıq mühiti içərisində təkcə 2-3 nəfərin adını çəkməklə böyük bir məktəbin nümayəndələrinin nə qədər istedadla Azərbaycan ədəbiyyatına mühüm ədəbi töhfələr verdiklərini görmək mümkündür. Aşıq Ələsgər və Aşıq Ala kimi böyük sənətkarlarımız məhz o qolda, o məktəbdə öz saz-söz sənətlərinə davam elətdirmiş və Azərbaycan aşıq sənətini göylərə qaldırmışlar. Və təsadüfi deyil ki, Aşıq Ələsgər təkcə Azərbaycan mühitində deyil, bütün türk dünyasında Dədə Ələsgər olaraq böyük hörmətlə xatırlanmış və aşıqlıq sənətinin ən mötəbər zirvələrindən birini tutmuşdur. Tövlükdə bütün aşıq
sənətini yazıb yaradanların hər birinin əsərlərində bizim dost doğma el obalarımızın toponimləri, yeryüz adları öz əksini tapıb. Bütün adət-ənənələri, düşüncə tərzi, yaşayış tərzləri öz əksini tapıb. Və bütövlükdə etnografiyası ilə, həyat və düşüncə tərzi ilə, davranışları ilə, düşüncələri ilə, bütün səmimiyyəti ilə o əsərlərdə Azərbaycan torpaqları haqqında geniş məlumat verilir. Və biz bütövlükdə Azərbaycan coğrafiyasının poetik xəritəsini məhz bu ədəbi nümunələrdə görə bilirik ki, Aşıq Ələsgər də bunun ən görkəmli nümayəndələrindən biridir. Və məxsus olaraq qeyd edeyim ki, Aşıq Ələsgərin tək dağlar rədifli bir neçə şeirində Aşıq Ələsgərin nə qədər dərin bir kədəri yer aldığını görməkdəyik. Aşıq Ələsgər öz şeirlərində, öz eləbasından, göysə mahalından uzaq düşməyini, didərgin düşməyini, ermənilərin gətirdiyi zülmü, Azərbaycan xalqının çəkdiyi bu acı məşəqqətləri poetik şəkildə əks elətdirmiş və bu kədəri bəs dərini şəkildə öz nümunələrində ifadə eləmişdir. Və Aşıq Ələsgərin ölüm səbəbləri sırasında bəs onun doğma yer yuvasından didərgin düşməyinin səbəbi olduğu artıq məlumdur. Və Aşıq Ələsgər kimi böyük sənətkarlarımız öz dost doğma yurtlarından uzaq düşməklərinin dərdinə, kədərinə dözə bilmədilər və gözlərini məhz bu kədərin içərisində qapamış oldular. Aşıq yaradıcılığı ilə bağlı bu məkanda zəngin bir mühitin olduğunu təbii ki, məlum məsələdir. Bizim məşhur Aşıq Ələsgərimizdən də öncə hətta, ondan da sonra onun yetişdirdiyi aşıqlar, onun məktəbindən yararlanan aşıq, sonraki yaranmış aşıq məktəbləri vardı ki, bu ərazinin zəngin aşıq mühitinə malik olduğunu sübut eləyən demək, faktorlardandır. Mənim iki qardaşım aşıqıdır. Biri Fərəməz, biri Fərux. Qızım, oy, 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 sazı ki götürürdülər dədəmgildə. O xırdaş qardaşım yüngül havalardan deyirdi, bu böyük qardaşım ucu havalardan deyirdi. Ucu havalardan. Belə ki, bax, cəcadan göçədən iki dənə aşıq gəlmişdi, dörd dənə aşıq düzüldü dədəmgilin otağına. Nənə deyib, gözümlə görəkdim. O xırda qardaşım onları bağladı. Deyir, anam gəl, ay bacım gəl, saçım oldu, sicim gəl. Qəşək qardaşım qaldı orada. Telli saldı, göçə yavazdı. Qardaşım qaldı orada. Aşıq qonağımı çox olurdu. Mənim özümün o qınaş qonağımı olurdu. Göçədən gəldilər hamısı. Valla, mənim qonaqpərvəridir, aşıq sevənidir. Mənim bir rəhmət yəmin vardır. Aşıq gələndə özünü öldürədi, qoyun aşıqlar gəlsin. Elə orada ayla gəlib qalırdı aşıqlar. Aşıq el barabarı, şanat el barabarı. Bütün el gəlsin, yığılsın, tamam el barabarı. Yurdunu itirənlər elə bil bu itki ilə bərabər öz uşaqlıqlarını, gənclik və yeni etməlik illərini, eləcə də keçmişini, ata-babalarının müqəddəs məzarlarını, ziyarətgahlarını itiriblər. Doğuma olanı itirmək həmişə göyün ərtidir. Kətən hamısı, bax, bizim Əzbəyov rayonunun bizim kəndi, Zeytə kəndi idi, Terp idi, Tarp idi, Köşbə idi, Leyli Qaçan idi, Kötan idi. Əksər kənd Azərbaycan kəndi idi. 2-3 dənə erməni kəndi. Ondan sonra 2-3 kəndi köçürdülər, 2-3 kəndi qaldı Azərbaycan kəndi. İndi də məni köçürdələr, yenə həmin yerlərə mən qayıdıb gedərəm. İndi də vətən həsrətindən ölürəm. Niyə ki, mənim atam, anam, iki cavan qardaşım bu yerdə qalır. Həmin yurt yerlərini daşına da, qayasına da, koluna da, köçünə da bələdim. O yerlərə mənim canım qurban olur. Bəli, bura mənim yerimdir, yurdumdur, Azəri yurdudur. Orada Azəri yurdudur. Bax, indi də deyələr, yenə gedərəm vətənimə, orada yaşayarım. Bu zalım dağların yenə qarı var, bu sınıq könlümün ahzarı var. Yoldaşımın gözü yolda yarı var, yol ver aşım, zalım dağlar amandır. Yağış yağar, qanlı buran tərsiklər, daşlar inildəşər, dağlar səsiklər. Əfalımı gedir, deyirsəl, anam, bacım, qara, bağlar amandır. Səhrədə sərgənlər qaldım avara. Xıdır, nəbi, eyləs, yetirə var. Yanımda üç yoldaş, üç şəmdar, yol verəşim, zalim dağlar amandır. Axırda deyir,
Al sen deyər, bunu övrəqə qayıləm. Əcəl qəflətindən çətinəyəm. Zalim dağlar, ölməyim mən deyiləm. Tapılmaz beş əşin ağlar amandır. Vətən bütöv olanda, bir olanda gözəldir. Çox şükür ki, biz indi bu yoldayıq. 30 il əvvəl bizə xəyal kimi gələnlər indi gerçəyə çevrilib. Bugünkü arzularımızın da həqiqətə çevriləcəyi indi heç kəs də şübhə doğurmur. O günlər naminə yaşamaq, işləməyə və mübarizə aparmağa dəyər. Yolum Zəngəzuradır, Kəbəm qibləm oradır. Hər qayası bir ayə, hər dağı bir surədir. Doğulduğu torpaqlara qovuşmaq arzusu ilə yaşayanlara yolunuz yaxın olsun deyirik.